Balıq bürcü duygusal, xəyalpərəst və intuitiv bir təbiətə malikdir. Onlara uğur gətirən şeylər ruhani, sakitləşdirici və dərin mənəvi dəyərlərlə bağlı olur. Budur balıqlara uğur və pozitiv enerji gətirən əsas şeylər. 1. Rənglər. Su mavisi, açıq yaşıl, gümüş və bənövşəyi sakitləşdirici və ruhani enerjini gücləndirir. Daşlar. Ay daşı, ametist, akvamarin, turkuaz ruhani qoruma verir, stressi azaldır və intuisiyanı artırır. Bitkilər və otlar. Lavanda, kamomil, yasəmən balıq bürcünün emosional dünyasını tarazlayır və ilham gətirir. Simvollar. Balıq simvolu su dalğası, duyğuların axıcılığını və ruhani bağları təmsil edir. 5. Uğurlu gün. Cümə, sevgi, şəfqət və içsəl sakitlik üçün ən münasib gündür. Uğurlu saylar. 3 və 7 ilham, ruhani dəstək və yaradıcı güclə əlaqələndirilir. Uğurlu fəaliyyətlər. Yaradıcılıq, meditasiya, dua, musiqi və təbiətdə tək qalmaq. Dualar və ayələr, ruhu təmizləyən dualar, məsələn, Fələq və Nas surələri, balıqlar üçün çox faydalıdır. Əgər istəsən, sənin üçün balıq bürcünə uyğun xüsusi bir niyyət, dua və ya qoruyucu kombinasiyada yaza bilərəm. İstəyirsənsə deyin,